Kimdir sizə? Mütovqi. Mən məhkəmənin bilmirəm, Mütovqi evin o dedi. Mən yer gətmisən, hardan gəlmisən gedir. Məhkəmə deyir ki, mən deyirəm ki, harada yaşayıb bəlkə. Deyir məni gör bilmərəm. Sözünə verib götürəcəm. Yaxşı, bu boyda yəni söz söhbətdən sonra. Baxdım, bir gedim təbii ki, rayonumuzun icra başçısı. Bəli. Onlardan sizə bir Sezonun içinde. Yok, bir numarada geldi sizden bir görüşü bir yanı. Kaç gün kom geldi, yani bu yarım çığı kaç gün kom dayandı da. Kaç gün kom Rauf dayandı da. Yok, Füzyon'un numarında. Rauf dayandı. Beylegan'ın kaç gün komu yok. Beylegan'ın gibi hiç biri gelmedi. Füzyon'un düzen numarında geldi. Füzyon'un kim geldi? Rauf Mehmet. Beylegan'ın bırakın numarı değil ki bakma. Doktor köməkçisi 10-dadır, Rauf'dur. Deyir ki, prezidentin 95-ci ildə verdiği qərar alınmıyor. Dedim, bəs biz Rauf'ın 5-mi çöldə qalıb. Dedi, aynı, 95-dir, gedir, yoxdur. Deyir ki, prokuror köməkçisi Rauf deyir ki, 95-ci ildən həmin qərar ölüb işləmir. Hə, gedir. Hə, gedin qalın çöllərdə, 20 il qaşqın olmaz, qaşqın 7 il olar. Nədir? Bax, prokuror. Yəni, prezidentin qanunu Beyləqan üçün, prezidentin verdiği ferman Beyləqan üçün əks edər, heç nə. Beyləqan heç kəs eşitmir o qanunu. Gelin ben yaşarım yer, sahip ülkesi için bir olma başlarına geç ya. Gelin oranın şeşini çekin. Ne olur bir beni geri versin diyorsun tükürde bir olma. Yatınca bak. Muharip olanda, muharip olanda biz geliriz. Muharip olanda bu yine ateşkes olur. Torpak davası yanır. Torpak almak gelende. Başkaları gel. Ama muharibe biz geliriz. Bu... Sovyet'in feyriyatın davranında bir bile insanlar. Şehir ile beraber. Bundan ötəri mi? Sovet qanunundan istifadə edilir, fərdlərlə bu bəzi... Məmurlar da elə həm də bir qanun. 85-ci ildə rəis polkom qərar verir ki, Ermağa və üçün yer ayırır. Yer arasın, yerdə örgə, onu da örgənmişəm. Yerdə yanına! Gizdin gedib örgənmişəm. Deyir ki, yer vermişik 25 sot ərazi, arka səhvozun ərazisində. İstəyirsən bu başında tikilsin, istəyirsən ortasında tikilsin, istəyirsən o başında tikilsin. Ta demir ki, bu 25 sot ərazi hamısı Tofiqan olsun. Bunu da əmlak məsələlər üzrə komitənin rayon şöbəsi. Birbaşa onunla bağlı. Bu fikrinin sənətləri. Haradan alıb, nətə ərə alıb? Bunu canlandır bu efirde. Bir de orada bana bunu